Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalan şəhərində belə bir 2 mərtəbəli 5 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişik. Hal-hazırda evimizin həyətində, evimizin belə bir geniş həyəti var. 2 mərtəbəli 5 otaqlı evdir. 2 ailə rahat yaşaya bilər. Yəni birinci mərtəbədə 2 otaq, mətbəx, sanitar qovşağı. İkinci mərtəbədə də var 3 otaq, mətbəx, sanitar qovşağı. İkinci mərtəbə qalxan pilləkandır. Buraya evimizin həyətidir. Keçək evimizin içərisinə, tanış edim sizi. Daxil olaraq evimizin içərisinə doğru. Buraya evimizin qonaq otağıdır, belə bir geniş qonaq otağı var. Həqiqətən də səliqəli evdir. 2 mərtəbəli, 5 otaqlıdır, 2 ailə rahat yaşaya bilər. Qiyməti də deyəcəm sizə, qiymət də münasib qiymətdir, elə də baha deyil. Olmağına bahalı evdir. Ev yəsən tərzi pul lazım olduğundan münasib qiymətə qoyub evi satışa. Evimiz istiliklə təhciz olunub. İnterneti var. Deməli, burada yerləşir evimizin birinci mərtəbə olan hamam tuvaleti. Burası evimizin birinci mərtəbə olan otaqlarından biridir. Işığı yandırım. Deməli, birinci mərtəbə tanış olduq. İkinci mərtəbə tanış edəcəm sizə. Yox, burada mətbəxdə qalıb, mətbəxə də çəkim təqdim edim sizə. Burayımızın mətbəxidir, birinci mərtəbədə olan. Təbii ki, mətbəx mebelləridir, kombidir, hamısı qalacaq, götürülməyəcək. İndi keçəyimizin İkinci mərtəbəsinə tanış edim sizi. İkinci mərtəbədə pilləkan çöldən qalxır. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. Evə daxil olduqda burada solda yerləşir ikinci mərtəbədə olan mətbəximiz. Burada da gördüyünüz kimi mətbəx mebeli var. Kombi radiatorlar quraşdırılıb. İki ailə tam rahat yaşaya bilər. İkinci mərtəbədə olan evimizin qonaq otağıdır. Burada evimizin ikinci mərtəbədə olan sanitar qovşağı. Birinci mərtəbədə də ikinci mərtəbədə gördüyünüz kimi aksesuarlar quraşdırılıb. İkinci mərtəbədə olan evimizin ikinci otağı. Burada seyləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Ümumilikdə 5 otaqlı, tam təmirli evdir, kupçası var, mülkiyyətdir. Evimizin startı qiyməti 89 min manatdır, real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış deyiniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkliş edək satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmaq unutmayın. Sağ olun, sağ olun.